bir-birini yaxşı başa düşdü bu epizodda. İrakli Beraya, Beraya Barlaya aldatdı. Sağ cinahla oynayır Asef Qədiri. Qədirinin qapı qarşısını ötürməsi, amma qapçı Lukas Sapela vaxtında mövqeyini tərk etdi. Varea sol tərəfə yaxşı ötürür topu. Nuran Qurbanov, Rəvanın hücumu təhlükəli ola bilər. Nuran Qurbanov Adamovic oynayır. Qapıya zərbə və top qapıya daxil oldu. Gol, mükəmməl bir gol. 36-cı dəqiqədə Miloš Adamovic mükəmməl gol vurur və Rəvan hesabı açdı 1-0. Çox gözəl bir hücum və meydan sahibləri gözəl qolla hesabı açırlar. Miloš Adamovic komandanın yeni transferi baxımlı qolla yerli azarkeşlər ayağı qaldırdı. Həqiqətən də çox gözəl təşkil olundu hücum. Juan Manuel Varea sol tərəfə əla ötürmüşdü topu. Nuran Qurbanovun reydi və mərkəzdə oynadı. Miloš Adamovic, buyurun baxın, topu belə qəbul etdi. Sağ ayaqla zərbə top qapı tirinə dəydi və qapıya daxil oldu. Kamal Bayramov heç nə ilə komandasına kömək edə bilmədi. Rəvan 1, Turan 0. Nəhayət ki, Rəvanın fəallığı bəhrəsini verdi. 66-cı dəqiqə başa çatdı. Abbasov qapı qarşısına ötürür topu. Baş zərbəsi top qapının üstündən keçdi. Nodar Məmmədov qola yaxın olur. Nadir hallarda hücuma qoşulan cinah müdafiəçisi 67-ci dəqiqədə qış transfer pəncərəsi zamanı Rəvanın heyətinə cəlb olunub. Başla zərbə və gol! Bu da əvəzetmə. Bu da əvəzetmə, hörmətli tamaşaçılar. Litva millisinin üzvü meydana daxil olduqdan bir dəqiqə sonra hesabı dəyişdi. Ramil Əliyevi təbrik etmək lazımdır bu dəyişikliklə. Həmçinin bu futbolçunu təbrik edirik. Debüt oyununda bir dəqiqə ərzində qolunu vurur. Nuran Qurbanov yenə də məhsudur ötürmək eləyətdə qaldı. İdeal ötürmə və Kanolas Mindaugas başla hesabı dəyişir. Həmin görüşdə qolsuz bərabərlik davam edir. Hər hansı bir dəyişiklik olsa sizə dərhal məlumat verəcəm. Qapı boşdu və top direyə dəydi. Bəxti gətirdi Turan komandasının Nuran Qurbanov.